Bərdə rayonuna yağış yağması nəticəsində rayonda yerləşən tikinti bazarını su basır. Bazarda yerləşən ticaret obyektləri su altında qalıb, icarədarlara xeyli ziyan dəyir. Onların satdığı tikinti materiallara suyun təsiri nəticəsində yararsız vəziyyətə düşüb. Obyekt sahibləri iddia edir ki, hadisəyə səbəb sərsəng su anbarından suyun aşılaraq əraziyə buraxılmasıdır. Səhər-səhər işə gələndə gəldik ki, su tərtərin suyu qalxır, yavaş-yavaş qalxır, gəldi obyektlərin bu vəziyyət yarattı. Yavaş-yavaş qalxdı, bu vəziyyət yarattı. Xeyli ziyanlıq var, xeyli bütün obyektlərin hamısına demək olar ki, küllü miqdarda ziyanlıq var. Məsələyə münasibət bildirən Azərbaycan Meliorasiya və Su Təsərrüfatı Açıq Səhmdar Cəmiyyətinin nümayəndəsi Dilqam Şərifovun sözlərinə görə, sərsəng su anbarının suyunun sözü gedən bazara axıdılması iddiası əsassızdır. O bildirib ki, işğaldan azad olunan su qovuşan su anbarı işğal zamanı ermənilər tərəfindən yararsız hala salındığından, su anbarının üzərindəki hidrotexniki qurğular sıradan çıxıb. Ambardan çıxan su yalnız qəzatullayıcı vasitəsilə Tərtər çayına axıdılır. Bu səbəbdən də çaya verilən suyun nizamlanması mümkün olmadığından ərazidə su basma qeydə alınır. Su qovuşandan gələn su seli buraxır. Dilqəm Şərifov həmçinin Azərbaycan Meliorasiya və Su Təsərrüfatı Açıq Səhmdar Cəmiyyəti tərəfindən məsələ ilə bağlı Bərdə rayon icra hakimiyyətinə telefonoqram ünvanlandığını da vurğulayıb.